Azərbaycan məhkəmə prosedurlarına başlayıb və işğal dövründə təbii sərvətlərimizin talan edilməsinə görə məhkəmələrə müraciət etməyə hazırlaşır. Baş verən talanlara görə Ermənistanla yanaşı, işğal altındakı ərazilərdə qanunsuz fəaliyyət göstərən xarici şirkətlər də məsuliyyət daşıyır. Azərbaycanın əvəllər işğal altında olan ərazilərində qanunsuz iqtisadi fəaliyyətin həyata keçirilməsi bir məna ilə olaraq ölkəmizin təzminat alma hüququnu etivadır. Və ümumiyyətlə nəzərə almaq lazımdır ki, bütün həyata keçiriləcək tədbirlər Azərbaycan Respublikasının prezidenti hörmətli İlham Əliyevin bəyan etdiyi hücum siyasətinin ən bariz nümunələrindən biridir. Nəzərə almaq lazımdır ki, işğal altında olan və hazırda azad edilmiş ərazilərdə Kəlbəcər, Laçın, Füzuli, Cəbrayıl rayonlarının ərazilərində təxminən 163 faydalı qazıntı yataqları var idi. Burada mis, malibden, xrom, dəmir, qızıl yataqları var və uzun illər boyu Ermənistan və bir sıra xarici şirkətlər burada bu yataqları istismar edib. Çox maraqlı bir faktdan müraciət etmək istərdim. Ermənistan iqtisadiyyatının və xüsusilə də ixracatının təhlili göstərir ki, təxminən Ermənistanın ixracatının 70% xammal təşkil edir. Şübhəsiz ki, Bu 70 faizdə Azərbaycan Respublikası ərazilərindən çıxarılan xammal xüsusi bir yer tuturdu. Burada nəzərə almaq lazımdır ki, qanunsuz iqtisadi fəaliyyəti həyata keçirən heç bir xarici şirkət bəyan edə bilməz ki, o bu ərazilərin kimə məxsus olduğunu bilmirdi. Çünki hələ 90-cı illərin əvvəlində BMT-nin Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etdi və həmin qətnamələrdə bir mənalı olaraq Azərbaycanın ərazi bütövlüyü və suverenliyi təsdiq edilirdi və bu ərazilərin beynəlxalq hüquqdan irəli gələrək ölkəmizə məxsus olması bir məna olaraq yer almışdır. Azərbaycan həm talançılıqda iştirak edən şirkətlərin mənsub olduğu ölkələrin məhkəmələrinə, həm də beynəlxalq məhkəməyə müraciət etmək hüququna malikdir. Burada iki hüquqi yol var. 1-ci yol həmin şirkətlərin qeydiyyat yeri üzrə dövlət daxili məhkəmələrə müraciət etmək nəzərə almaq lazımdır ki, əksər dövlətlərin qanunvericiliyi buna imkan verir. Məsələn, bir müddət əvvəl Kroni Metal şirkəti Ermənistan ərazisində düzdiyə raşırdı və Azərbaycanın ekosisteminə çox ciddi ziyan vurmuşdu. Bununla bağlı Azərbaycan dövləti bir mənalı olaraq Almaniyanın mülki prosessual məcəlləsinin müddialarına nəzər alaraq Alman məhkəmələrində təzminat davası aça bilər. Məsələ burasındadır ki, Almaniya qanunvericiliyi bu cür hərəkətlərə görə hansısa bir şirkətin məsuliyyətə cəlb edilməsinə imkan verir, sadəcə burada bir mühüm hüquqi şərt var. Həmin şirkətin qeydiyyat yeri Almaniyada olmalıdır. Və beləliklə Azərbaycan Respublikasının ərazilərində əvvəllər işğal altında olmuş ərazilərində qanunsuz iqtisadi fəaliyyətlə məşğul olan şirkətləri məsuliyyətə cəlb etmək üçün Biz həmin şirkətlərin qeydiyyat yeri üzrə dövlət daxili məhkəmələrinə müraciət etməliyik. Bundan əlavə nəzərə almaq lazımdır ki, bir çox dövlətlər beynəlxalq sazişlərin, beynəlxalq müqavilələrin, beynəlxalq konvensiyaların iştirakçısıdır və biz həmin sənədlərə də istinad edib, həmin sənədlərdən istifadə edib bir sıra beynəlxalq qurumlara, beynəlxalq məhkəmə orqanlarına da müraciət edə bilərik ki gedədəki hazırda Azərbaycanla dəymişliyi hesablanır. Azad edilmiş bütün torpaqlarda, şəhərlərdə, kəndlərdə monitorinq aparılır.